Salam değerli Kanal 13 izleyiciler, sabahınız hayırlı olsun. Türkiye'de olan yangınlar gündemde olarken Azerbaycan'da da yangınların baş vermesiyle bağlı haberler yayılır. Biz de Kanal 13 çekiliş grubu olarak Aksu aşırımına gelmişiz. Hansı ki dünenlen yangınların baş verdiği yere Fevqəladə Hallar Nazirliyi məlumat yaymışdı ki yangınlar lokallaşdırılıb. Ama hal-hazırda görürük ki, baxın, meşenin farklı nöqtələrində alovlar görünür. Bak, tüstülənmə var iki nöqtədə. Biz alov görürük. Bak, ağ rəngli olan nöqtələrə diqqətlə baxın. Və hal-hazırda meşənin dörd hissəsində tüstülənmə müşahidə olunur. Hal-hazırda Aksu aşırımında vəziyyət belədir. Dünən verilən son məlumatda və hadisə şahidləri sakinlərin sözlərinə görə yangın Şamaxı ərazisinə keçdiyi deyilirdi və sonda lokallaşdırılması barədə məlumat yayılmışdı. Amma buradan baxanda açıq-aşkar biz alovu görürük. Bax, burada açıq-aşkar alov görsənir. Hal-hazırda ərazidə heç bir yangın söndürmə texnikası, helikopter və ya canlı qüvvə müşahidə olunmur. Qeyd etdiyim kimi, bura Aksu aşırımıdır, diqqətlə baxırıq. Üzü Aksu şəhəri istiqamətində meşənin sıx olduğu ərazidir. Hal-hazırda səhər saat 7:00 oldu. Gün ərzində də çəkiliş qrupumuz ərazidə müşahidələrinə davam edəcək. İnşallah ki, Türkiyədəki vəziyyət bizim ölkəmizdə yaşanmaz və bu yangınlar ən qısa zamanda söndürülər. Çünki gördüyünüz kimi artıq biz çəkiliş etdiyimiz əsnada yangın diqqətlə baxsanız aşağı doğru yayılmağa davam edir və 4 fərqli nöqtədən yanır. Hətta bu ən aşağı hissəyə diqqətlə baxın. Küləyin də təsiri ilə, baxın, meşə zolağı irəliyir. Hal-hazırda burada belədir vəziyyət. Gün ərzində sizə məlumatları verməyə davam edəcəyik. Kanalımızı izləməyə davam edin.